Salam hörmətli və dəyərli Elit Əmlak TV kanalımızın izləyiciləri. Bu gün sizə çox gözəl 3 otağa düzəlmə, tam təmirli bir mənzil çəkib təqdim edirik. Zəhmət olmasa videomuzu sonuna qədər izləyin ki, mənzil haqqında tam ətraflı məlumat ala biləsiniz. Baxın, hal-hazırda olduğumuz hissə mənzilin qonaq otağıdır. Bu arada mənzil bütün istipoldan ibarətdir. Laminat olan hissələr də, kafel olan hissələr də hamısı. Deməli, qonaq otağından balkona çıxışı var. Qaz, su, işıq daimidir. Xırdalanda prospekt yolun tam üzərindədir. Altında məşhur supermarketlərdən də var. Kombinin yeri baxın burada quraşdırılıb. Qazın sayğacı buradadır. Qaz, su, işıq daimidir. Kupça da hal-hazırda binada var. 5 mərtəbəli binanın 5-ci mərtəbəsidir. 5 mərtəbəli dedikdə, yəni 6 bütöv obyektdir, yaşayışın 5 mərtəbəsidir. Buradan mətbəxi də görmək olur. Keçək indi mətbəxi sizə göstərim. Baxın, belə bir mətbəxi var. Bina normal binalardan hündürdür. Baxın, videoda da görünür. Hündürlüyü olduqca idealdır. Bura mənzilin dəhlizidir. Mənzilin giriş qapısı burdandır. Dostlar, gördüyünüz bütün şəkillər kətandandır. Əlavə hərəsinin spotları var. Burada yerləşir sanitar qovşağı. Lazım olan bütün avadanlıqları quraşdırılıb. Ümumilikdə mənzil 75 kvadratdan ibarətdir. Bir daha təkrar edirəm, qaz, su, işıq daimidir. Prospekt yolun üzərindədir. Binadan çıxan kimi avtobus dayanacağının tam qarşısıdır. Bura yataq otağıdır. Dostlar, ikinci yataq otağına isə giriş qonaq otağındandır. Bura isə üçüncü otağımızdır. Hər bir otaqda tavan işləmələr var. Bütün hamısında gizli işıqlarla bəzədilib. Pərdələrinə kimi, sanitar qovşağı avadanlıqlarına kimi hamısı hazır şəkildədir. Dostlar, qiyməti 99 min manatdır. Real alıcıya hətta cüzi endirimimiz də olacaq. Belə dostlar, mənzilimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, bu və ya digər mənzillər və evlər haqqında məlumat ala bilərsiniz. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, öz fikrinizi rəy bölməsində yazmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.